Ermənistan Müdafiə Nazirliyinin ən sayılı hərbi hissəsinin əskəri ölüb. Bu barədə nazirlik məlumat verib. Bildirilib ki, Sisyandakı hərbi hissədə həqiqi hərbi xidmət keçən David Nersisyanın vəziyyəti iyunun 25-i səhər saatlarında qəfildən pisləşib. Hərbçi dərhal hospitala yerləşdirilsə də onun həyatını xilas etmək mümkün olmayıb. Nazirlik əskərin qeyri-döyüş şəraitində öldüyünü bildirib. Hadisə ilə bağlı artıq cinayət işi başlanılıb. Qeyd edək ki, iyunun 14-də Ermənistan ordusunun daha bir hərbçisi naməlum şəraitdə aldığı güllə yarasından ölüb. Hərbçi Armen Qasparyanın cəsədi ölkənin hərbi hissələrinin birində aşkar edilib.